katibi koy kenara, bura gel gülüşün sana faydalı da. Hayat özü kameli xanayla gözel, ürəyinə sevinç dolmalıdır. Gel yaxın eyləş ekrana, Xəzərə doğma ünvana. Duzlu məzəli səhnələrlə səsin yayılacaq hər yana. Sənə hər gecə xoş olacaq. Gül ki sənə də gülüş yaraşsın, elə gör necə xoş olacaq. Axşamınız xeyir olsun xanımlar və cənablar. Həftə sonlarının pozitiv enerji və yumor dolu saatı Komediya Xanası başladı. Bizon enerji yarandığı gündən bugünə qədər sevilən və içilən bir məhsuldur. Dadı və ləzzəti ilə bizon sevənlərin bir nömrəli içkisinə çevrilən bizon enerjinin məqsədi münasib qiymətə yüksək keyfiyyətli məhsul təqdim etməkdir. Bizon enerji, güc məndə. Kitab həvəskarların nəzərinə ofisaytın yeni açılmış kitab ofisayt mağazasında 4 kitab alan yalnız 3-ünün pulunu ödəyir. Bir kitab sizə hədiyə olunacaq. Nizami rayonu Mehdi Abbasov küçəsi 13D ünvanda yeni açacaq kitab ofisiyatı mağazasında sizin zövqünüzə uyğun çeşit-çeşit kitablar sizi gözləyir. Əziz kitab sevərlər, buyurun kitab ofisiyata. Sponsorumuz Lord tumlarıdır. Lord tumlarının digər tumlardan fərqli, onun tumlarının iri, dadlı, ləzzətli və ən son texnologiyalı abadanlıqlarla hazırlanıb sizə təqdim edilməsidir. Lord tumlarının xam malı yüksək keyfiyyətli, dadlı günəbaxan tumlarıdır. Siz də marketlərdən Lord tumlarının müxtəlif çeşitlərindən alın, çox bəyənəcəksiniz. Sponsorumuz Azərbaycanın böyük mebel şəbəkələrindən biri olan Madeira Mebeldir. 83 satış nöqtəsi ilə alıcıların xidmətində olan Madeira brendi müasir, çeşidli yataq, qonaq, yumuşaq, uşaq, dəhliz və mətbəx mebelləri ilə zövqünüzü oxşamaq üçün çalışır. Mebel çeşidlərini istər dəst, istərsə də ayrı-ayrılıqda əldə etmək imkanı var. Hal-hazırda müştərilər mebel dəstlərinin nəqd alışları zamanı kampaniya çərçivəsində endirimlə əldə edə bilər. Həmçinin 18 ay faizsiz kreditdən faydalana bilərlər. Ətrafı Ulduz 96-96. Madeira. Sizə uyğun. Göyərtəmizə xoş gəlmişsiniz. Buyurun, keçin. Əlbəttə, xeyir olsun xanım. Bir dənə zəhmət olmasa bura baxın. Bir dənə, çox xahiş edirəm. Buyurun, keçin. Ora keçin. Yeriniz buradadır, bəli. Çox sağ olun, təşəkkür edirəm. Bir sual verim sizə xanım, çox üzr istəyirəm. Siz yeməyə nə verirsiniz? Yeməyə. İki dənə sosiska özünə halalından. Çox xahiş edirəm. İki dənə halal sosiskaya görə mənim yuxuma xaram qatmayın. Çox xahiş edirəm. Buyurun, əyləşin. Mən istirahat edirəm də burada. Buyurun, əyləşin. Çox sağ olun. Təşəkkür edirəm. Var olasınız. Çox sağ olun. Vay. Göyərtəmizə xoş gəlmişsiniz. Buyurun, keçin. Bir də xanım, çox üzr istəyirəm. Birincisi, bu ekoruma gələnlərə də deyirsiniz xoş gəlmişsiniz. Biznesə gələnlərə də deyirsiniz xoş gəlmişsiniz. Mən bu 1800-ü verib bu biznesə bileti alanda mənə demişlər ki, siz fərqli uçacaqsınız. Bu deyil. Bizdə hər iki halda salamlaşma eynidir. Hər iki halda necə olur? Salamlaşma eyni olur. Mən biznes klasam, mən niyə onda 1800 manat verim? Çoşqun, əsəbləşmə. Niyə verməliyim? Onlar ki, mən də 500 manat alardım, gəlib oturardım da. Müəllim, o zaman göyərtəmizə çox-çox xoş gəlmişsiniz. Buyurun, keçin. Bu ucə başqa, bu ucə fərqli olur. Salam mələkim xanım. Çoşqun, çəkil, oturum, çəkil. Buyurun, sizin yeriniz buradadır. Əyləşin. Qulaq, mənə bax. Qulaq, bir dəqiqə, sən şey eləmə də, sən hələ tələsmə, qoy təyərəyə amma minsin. Mən sonra ayaq yolu ilə bir dənə salona göz gəzdirəcəm, görüm qohumdan, əqrəbədən kim var. Sən hələlik kes arxaya, xanım. Çoxun, sən qohumların Bodruma gedir ki? Az, kesən dəfə biz Dubaya gedəndə təyərən yarısı sənin qohumların da öyrüdü. Əşi, o başqa şeydir. Mənim qohumlarım Dubayda biznes qruplar. Biznes qruplar, olmaz da onların biznesindən. Kes ekonoma, kes ekonoma. Mən gidən göz gəzdirəcəm, sənə deyəcəm da. Çoşqun, mən burada selfie eləmək istəyirdim mi? Biznes klasda şəkillər çəkib paylaşmaq istəyirdim mi? Çoşqun. Çəkərik də, çəkərik. Bunu elə çək ki, həmişə çəkə bilək də. Sən elə çəkəcəksən ki, o bizim axırıncı çəkməyimiz olacaq. Bax, gələcəm, sonra gələcəm. Yaxşı, gör heç kim yoxdursa gələcəm. Yaxşı, yaxşı. Baxasam, görüm qohum əqrəbədən heç kim olmasa gələrsən. Salam, Melik. Salam. Oturun burada. Çağız. Gəl. Yavaş, yavaş, gəl. Göyərtəmizə xoş gəlmişsiniz. Buyurun, keçin. Çox sağ olun. Göyərtəmizə. Keç. Xanım, bir şey soruşum. Bəli, buyurun.
Bu samanın neçə motoru var? Təyyarəmizin iki motoru var. Neçə? İki. Getdi. Getdi. Yox. Dört tane motoru var. Yox. Qorxma da keçirin. Ay. Ay, kömək eləyin də. Xahiş edirəm, xahiş edirəm, sakit olun. Xahiş edirəm. Nəfəs alın dərinə. Siz iki motorun olmağından heç narahat olmayın. Biri xarab olsa, digəri ilə eniş eləmək mümkündür. Birdən o digəri xarab oldu, bəs onda necə? Digəri xarab olduğu anda dəniz üzərində eniş eləmək mümkündür. Bir dəqiqə deyirəm, birbirindən dəniz üstündən keçməkdir. Bu meşələrin, dağların da daşların üstündən keçdi. Onda necə bəs? Müəllim, siz heç narahat olmayın. O zaman təyyarə öz qanadları ilə münasib bir yerdə oturacaq. Qanadları ilə hara oturacaq, başa düşmür. Ağacın budağına. Sən niyə bu qədər uzadırsan, qardaş? Cəmaat da təşvişə salırsın. Ay ki, bu alın yazısıdır. Sən alnıma nə yazılıb, o da olacaq. Ya yerdə, ya göydə. Mənim alnıma nə yazılıb? Cəmaat oturub da, cəmaat oturub. Keç, otur. Oxuyacam. Oxuyacam. Keçin. Müəllim, buyuruq keçin. Buyuruq keçin, yerini. Xahiş edirəm, aral deyəm. Bir də aral deyəm. Biletlərinizi zəhmət olmasa. Aral deyəm. Bir də əl durun, xahiş edirəm. Buyuruq keçin, xanım. Buyuruq keçin. Buyurun. Aslan, sən niyə bura gəldin? Qoy cəmaat gəlsin, hamısı otursun. Baxım, görüm, qohumdan, əqrəbədən kim var, kim yoxdur. Sonra gələrsən, oturarsın da. Çuşqun, özün demədiyin alın yassıdır. Əgər alın yassıdırsa, əgər bizi görəcəklərsə, alnımızda bu varsa görəcəklər. Alnımıza görmək yazılmayıbsa, görməyəcəklər. Bir də ki, bilsən nə var, əvvəl axır bunun üstü açılacaq da. O eşitməmişsən, deyir oğurluqla. Yolcu təyyarədəsin, dalınıza da adam var, deyir ki... Gir keç arxaya. Çuşqun. Dur da dur, yaxşı. Dur. Keç ekonoma, mən sənə deyəcəm, gələrsən. Gələcəm ha. Xahiş edirəm, yerlərinizdə oturun. Buyuruq, keçin. Göyərtəmizə xoş gəlmisiniz. Buyuruq, keçin. Nə bilədi? Yemək verilib bura. Mən gəlmişəm sən. Yox, yox, yemək hələ verilmir. Verilmir. Birazdan. Birazdan gəlir yemək. Onunla belli bakır. Sən qadanını, maşını ödəyəm. Xalodunu ver gəlsin. Sən xalodunu ver gəlsin. Onun pərpətöyü, padnusu əski eləmir. Pərpətöyün özü eytin nəzməz. Onun hamısını gəlsin. Dayanmıyor burada. Get, göt gəl. Burası sizin, burası sizin. Məlim çox uz istəyir. Bura təyyarədir. Çınar kafesi deyir ki, biz sizə pərpətöyün verək. İki cür yemək olacaq. Birini seçəcəksiniz. Xahiş edirəm, buyurun, keçin, oturun. Baxın oğlum, bu nə deyirəm? Bu da yeməsən. Qalxmıyor. Mən yemək yeməmişəm, axşamdan mən yemək yeməmişəm. Qardaş, evdə yeməyi deyirsən. Samolyotun yeməyi dadlı olur, onu görəməcək. Bir dəqiqə deyən, qardaş. Qalx, qalx, qalx! Mən bura 1800 manat pul vermişəm. Bilirəm sən nə qədər vermişsən. Mənə belə danışmamışlar, mən burada qulağımın dibində bahçəsən, yeməyin oldu, yeməyin oldu. Yer evində yeməyi bir yerdə. Qarım, bu nə dər olur? 1800 manat pul vermişəm, mən bu kresloya, mənim başımın üstündə belə qışqırır. Məlim, relax. Relax. Mən bilməyəm, yoxdur mənə öyle. Buyurun, keçin. Onlar nəsə gətdə yemək, batıraq yiyək, bildin, batılmarı bir şey olsun da. Çörək götdü, lıq-lıq-lıq, hop, getdi. Elə bir şey gətdi. Düzün qırtın. Mənim, buyurun, keçin. Sağ olun, sağ olun. Yeriniz buradır, buyurun, keçin. Salam, hocam. Salam, yəkik. Məllim, çox üzr istəyirəm sizdən. Onlar... Qarız, nəsə soğurursunuz siz? Yox, hamımız burada, kişi, o... Bu badana, bu ürək, bu nədir? Məllim, mən xoşduyudam bu təyyarədə Şüşənin böyründə getməyə. Şüşədə o dağları görürəm, meşələri görürəm, dənizi görürəm. Görürəm ki, Allah necə gözəl mənzərələr yaradır. Mən o gözəllikləri görmək istəyirəm. Olar mı ki, mən orada əyləşim, orada şeydim? Tək, mən üzr istəyirəm. Sizin böyük bir səhviniz var. Bax, gördüyünüz bu ağaçları, dərələri, qayaları, dağları, ümumiyyətlə götürədə bu dünya baş vermiş təsadüf bir partlayışdan sonra əmələ gəlir. Partlayış! Nə partlayış? Partlayış deyil! Dərəş var! Dərəş var! Qorxma! Qorxma! Səni ilə döyürlər, qorxma. Gəl bura, gəl. Hər vurma, qədəş. Motorun səsində baxın! Motorun səsində baxın! Şey deyir, qardaş, bu deyir ki, dünya elə belə partlayışdan yaran. Onu deyir bu. Abi, bu nədir? Sənin qaydışın komediyadır. Dirək var, yaxşı. Ot, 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 ot. Mənim xayiş eləyəm, buyuruq, keçin, oturun. Sənə bu anı axındığım bir şeylə, əncəm elə. Mənim de icazə verin, siz... Çoşqun, çoşqun, çoşqun. Qardaş, o biraz ölkəti olur, qardaş. Xanımın üstündə nə çıxırsan? Bir yerdə söz üzüstür. Hə? Yox, yox, dinin bacın yanına rahat eləmədə. Bacıya görə qardaşın narahat olsun da, sən nə narahatsın?
Oy, ayağım üstünde. Bakın, bakın da. Ne bildik ha? Dedik bildik. Yani ama ne olar ki birden biz giderdi. Dünya partaj. Dünya partajdan yaranım. Bəli, siz səhviniz. Arada bir ümumiyyətlə kitab oxuyun. Arada bir internetiniz var. Var. Kompüteriniz var? Var, var. Böyle orada videolara da bakırıq. Yox, elə videolara arada bir normal videolara da bakmaq lazımdır da. Ha. Yəni ümumiyyətlə mütaliə eləyin, özünüzü bir fikirlərinizi genişləndirin, dünya görüşünüzü artırın. Başa düşdünüzmü? Yəni onda görəcəksiniz ki, mən haqlıyam. Deyəsən dünya partajdan yanam elə gəlir. Bəli. Sən onda özün də bir kitab oxu. Arada bir kitab oxusan görürsən ki, dünya partajdan yanam elə gəlir. Nəsə axsaqan adam səsimə zadlı hörmət edirəm. Çoşqun. Tak tartdı qalxırıq da indi gəlim oturmaya heç kim yoxdur tanışlarda. Naz biraz səbirli ol da, biraz səbirli ol. Sən 6 aylıqsan. O qız bir təyyarə tam dolsun bir qalxaq havaya. Salona göz gəzdirim, görüm bir qohumdan arabadan kim var? Sən mənim o 2 dənə uşaqdan ayıratsan. Səbirli ol. Sən bu durumda da belə eləyətsən, nə bilirəm. Gid burada da qoyum yatsan yanında oturum. Az orada bir saat 40 dəqiqə gözləyəsən resepsiyondə. Qalxasam bir dənə bir mərtəbələri gəzəsəm görüm Azərbaycanlı var orada yoxsa yox. Sio da. Hə, olsa nə olacaq bəs? Hə? Olsa gedəcək başqa otelə də. Sən məndən bir Türkiyədə elə mən otel gəzməyə gedirəm. Çoşqun, bir sən nə tərdi? Onsuz da bunu əvvəl axır hamı biləcək. O deyir ki, oğurluqla. Az adam var təyyarədə. Adam var dur keç ekonoma. Sən deyəsəm gələsən biznesə bir adam. Get də get. Bir şey buyuruq keçin. Ayşından buyuruq keç, Ayşından ürəyimsin. Sən də nəsə varsa batıraq yeyək də. Nəsə batıraq yeyək. O zeytunun yağı var. Onu batıraq şapıldadaq keçsin də. Əfsuslar olsun ki, təyyarəmizdə batırılacaq heç nə yoxdur. Biz nəyə batırıq yeyək və? Xahiş edirəm, biraz səbirli olun. Az sonra yeməyiniz veriləcək. Şəh, xanım ağacan, bəsən olursan da gülürsən. Sən təyyarəmizdə batırılacaq gülürsən. Olursan sansın, olursan giyinəsin. Ay xanım, bir dəqiq olar. Bir dəqiq olar sizi. Ay xanım, mən biznes klasa oturam, dəqiq. Ha? Biznes klası bura. Bu nə deməkdir? Bu pilot danışır, mən heç də başa düşmürəm. Nədir o? Müəllim, siz heç narahat olmayın. Pilotun dedikləri sadəcə ekonom klas sərnişinləri üçündür. Sizin üçünsə şəxsən özü gəlib deyəcək. Ha? Oo, fərqlilikdir o. Bilə-bilə gəlir o. O pilot. Hörmətli biznes klas müştərimiz. Bəli. Sizinlə danışan təyyarə pilotudur. Ya, görürəm. Emruzdur. Xatırladım ki, hava gəmimiz 2 saat 40 dəqiqədən sonra Milas Bodrum hava limanında olacaq. Ha, bunu belə deyin. Da bu normal şəkildə. İndi özümü hiss elədim ki, mən biznes klasda oturam. Xatırladım ki, uçuş zamanı sizə yeməklər və içkilər təqdim olunacaq. Bizi seçin, göydə yeyin, için. Ax, biz on deyə, biz onla işləyirik. Çox üzr istəyirəm. Cavan oğlan, mani olaram. Neçə saat dediniz orada? İki saat çalışır, sadəcə dəqiqə. Bir dənə soruşda neçə dəqiqə? Ha? Bir dənə soruşda neçə dəqiqə saat var? Bizi sayan yoxdur burada. Hörmətli pilot, nə qədər vaxta dediniz satırıq? 2 saat 40 dəqiqədən sonra. Mən orasını eşitmirəm. Neçə dəqiqə dediniz? Hala 2 saat 40 dəqiqədə. Siz mənlə dirəşmişsiniz oturandan ama. Yer verəndir. Çox sağ olun. Hörmətli sərnişinlər, indi isə sizi təyyarəmizin təhlükəsizlik... Nə təhlükə? Təhlükə! Mən təhlükəsizlik kəmərindən danışıram. Buyurun, keçin. Gəl otur. Buyurun, keçin. Onda bax, bir də mənə. Rasim, ayrı. Dərhal deyil, bir də deyil. Bax, min deyəndə qardaş, siz lüt dayamamısınız ki? Söz deyil, elə belə söz deyil. O bədənə nə qədər ürək, nə görə? Maşallah ürəyim var ha, maşallah. Gərək ki, təhlükəsizlik kəmərlərindən uçuş zamanı istifadə olmanız xahiş olunur. Xanım, bir dək olar. Dən bəliyəm. Bəli, bəli. Bağla. Xanım, mən 1800 manat vermişəm, buradan yer almışam, biznes klasda. Bu nə tər olur, bu ekonom da kəmər takır, mən də kəmər takıram. Nətər, bu fərq nədədir ha? Demək izah elə. Müəllim, siz heç narahat olmayın. O, sadəcə ekonom klas sərnişinləri üçündür. Siz şalvarımızın kəmərini bağlayın, kifayətdir. Çoşqun, şalvarından nə dedi? Sən bir diyandı, bir dəqiqə də. Hörmətli sərnişinlər, təhlükə anında qapılardan ilk olaraq biznes klasın sərnişləri çıxmağı rica olunur. Sonra isə ekonom sərnişinləri yol açıqdır. Xanım, o təhlükə anında, onsuz da
Kim kimin belinə basacaq, kim kimin üstünə çıxacaq, o bilinməyəcək. Sən başladan çıxa. Qardaş, maşallah ürəyin var. Sənlə gedəsən ayovuna. Maşallah ürəyin var. Acından öldü, pervini götürdü, dişbərən götürdü. Müəllim, təyyarəmizdə dişbərə yoxdur. Verir mi dişbərə? Yox. Onlar isə gətir, batıraq yiyə, batıraq yiyə. Heç batırlasıdır, xəstə yoxdur. Acı qəzədi yoxdur, belə batıraq yiyə. Acı qədə yoxdur. Ona görə belə dişlərin ağara qalmıq, belə qalmışlar. Xəri, iki sosis. Yəyərsən, sosis dədənə ver yesin. Vay, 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 heç sizə yaraşdırmadı. Nə? O cünlə qadına danışmaq, heç sizə. Bırmı qabağını al, ola. Vay, vay. Aa, nəyi saxlatırım? Təyyarəni saxlatırım. Ay Allah, sənə qurban olum, ay Allah. Sənə inanmayanlar lənət olsun. Baba, deyirdin, bir də partlayışdan əvələcəm, nə oldu? Yox, onda məni bayaq şeytan azdırdı. Ay Allah, sənə qurban olum. Bir dənə burada sağ-sağ baxacaq. Gedib bütün ələm-qələm işləri var, hamısı xəl çəkirsən. Dövmə eləyəcəm. Mən pulumu verim 1800-mü. Harada istəyirsiniz? Səhrada, məhrada, dağda. Saxlayın, mən düşürəm. Müəllim, siz heç narahat olmayın. Təyyarə hava boşluğuna düşmüşdü. 1800 sənə 500 bağdaraq. Niyə mən onlarla bir yerdə hava boşluğuna düşməliyəm, hə? Dibara vırdığın boya var, hə? Tez onu yığışdır, tez. Mən uşaqlarım az qalsın, müəllim. Hə, ac niyə qalsın? Deyim, mətanət, adan, rokov boyaları. İstər həm daxili məkanlara, istərsə də xarici məkanlara. Vura biləcək boyalardır. Rokov boyaları mükəmməl örtücülüyə malikdir. Yağış və günəş şüalarına davamlıdır. Çatlamır, qopmur. Zəngin, rəng seçilə malikdir. Gəsəri bir öpəm ömək. Yox, öpmən adına. İşə davam, işə davam. Tez vaxtımız yoxdur, tez. 600 bal söhbətim qutardıq. İndən belə sənin verişinə gələndə hədiyə ilə gələcəm. Nə hədiyədir öyle? Bizon enerji. Bunlar birin için. Mərhaba. Gör, necə enerjilənəsiniz. Bizonun Blend Diamond. Yeni mahit olur. Ənənəvi bizon. Məni hər dəfə verişinə gətir. Sənə hər dəfə gələndə bizonun növbə-növbələrdən bir qədər. Amansız nəfın bu. Baba. Marketdə tümsək edim. Tumun gözünü alıb gətirmişəm. Nə danışırsan? Çıxıb lord tumları. Dəniz duzu daxilində dip seçmə və iri tumları. Böyük xan tumları. Dəniz duzu daxilində lordun qara tumu. Duzlu ağ tumları. Və sən bu semişkanı bura gətirəndən heç kim burada yemək yemir. Elə çatan elə çırt atır. Çırt atır semişkanı. Hədi nədi futbola nəylə baxırlar? Tumların özündə lord tumu ilə. Ay kişi, nə gözəl mebellərdi bunlar. Gəlinimiz hardan alıb bu cəhizləri? Nə yazılıb bura? Madeira. Deməli Madeira da oxu da. Harda yerləşir bu mağaza ki, biz də qızımı su gedək oradan alaq da cəhizləri? Aha, harda yoxdur ki. 83 dənə yerdə mağazaları var. Qonaq otağı mebeli, yataq mebeli, uşaq mebeli, mətbəx mebeli, dəhlizin mebeli. Özü də qudan nağdı alıb deyin. Kampaniya çərçivəsində indirim dəldi deyin. Amma biz 18 aylı kreditlə alırıq da, biz də quda deyil. Sonra nə, sonra nə? Zəng elə Madeira, ulduz 96-96, qız götürəcək, onunla çənə-çənəyə ver, danış, maraqlan. Mənə deyimi, yerim o qədər rahatdır. Çoşqun. Ay, çoşqun. Olar, bildim də da. Hələm yox. Talasma, talasma, bir dənə qoy durum salona göz yazdırım, talasma. Qoy bir dənə gedim ayaq yolu tərəfə. Şuna. Nə lazım dəridirsən? Lazım. Oy. Salam, salam, salam. Salam. Necəsən ay qohum? Sağ olun, sağ olun. Siz nə tərzi? Yaxşı ol, yaxşıyıq, yaxşıyıq. Siz də Bodruma uçursunuz. Yox, mən Batumidə düşəcəm. Eyni təyyarədə idi. Hə, lap yaxşı, lap yaxşı. Sən gəldin biznesə, qohum çıxdı burdan. Yoldaşın necədir, yoldaşın? Yaxşıdırlar, yaxşıdırlar, sağ ol, sağ ol. Uşaqlar necədir, uşaqlar? Yaxşıdırlar, yaxşıdırlar. Yoldaşın hamilə idi, nətər oldu, nətər? Şey, qom, ev telefonu ilə danışmırıq da, təyyarədəyik, başqa adamlar da var. Oldu, yaxşı, sağ ol. Sən bilmirsən, təhlükə onlarda sağ qalırıqsa yox. Oldu, oldu, yaxşı. Qaynanan ağır idi, vəziyyəti necə oldu? Adboy, adboy verir, adboy verir, danışarız sonra. Hə, Allah, Allah kömək olsun, Allah kömək olsun. Ayqa, təhlükə onda sağ qalır adam, yoxsa yox. Ha, səndə, sən içində bir şey qalmıyor olsun. Qohum deyə qohum. Nəyə niyə qohum? Mən onu soyadım. Vay! Vay! Sakta şirkət yox. Yanda, düşkün. Çoşqan, çoşqan, çoşqan! Saxlatır bir şey. Saxlatır bana onu. Çoşqan, saxlatır bir şey dedilə. Nəyi saxlatırım? Təyərə saxlatırım. Sən taksitə qarası, bura yetmirsən. Kapalı et sabır. Çoşqan, bana saxlasınlar, bir yetim qaytar. Qoğumuzu al, bir şey dedilə. Çoşqan, qorxuna. Sən məni də şeyə salırsan, mən də təkərə salırsan. Mən sabır da. Allah, nə işin? Ay Allah, saxlatır bana. Ay Allah, ay Allah, sənə qurban olum, ay Allah.
Benim senden başka ümit yerim yoktu ay Allah. Sana inanmayanlar lanet olsun. Ay Allah sana gözün kömeği ol. Ay Allah sana kurban oldum hamıza. Arben, Arben, al oğlum ha. Baba verdin bir de baştan vereceksin. Ne oldu? Ha, yok onda beni bayağı şeytan azdırdı. Allah sana kurban oldum. Oh, ümit yerim oh. Sensen Allah hamıza kömeği ol. Allah, yollar. Yaşma. Allah sana kurban olsun. Bir tane burada sağ sağ bak. Gidip tüm, bütün ne? Ellem kellem işler var hamısı kan çekeceğim. Dövme eyleyeceğim. Kime ne borcum var hamısı kaytaracağım. Esprim bir şey yapacağım. Hele bak Rasim. Ha. Sen kiminle ne hellem kellem işin olur? Eşi kendi onun yerini içine. İşte olur da bir iki defa rekele içine gelmiş. Ay bakın da. Toşko. Toşko. Gelim seni kucaklayayım Toşko. Ağzına. Korkuram hiç olmasın ölende kucaklaşıp öleyim Toşko. Ağzına kucaklaşma. Az buradan her belge sağ çıktık. Ondan sonra evde arvat ben sağ bırakmayacağım. Ay çoş burada saklat düşe. Saklat samolotu düşe burada. Gitmeyeyim bodruma düşe. Hazır sen. Ha kardeş ha ben niye sen çıza? Ha bu ekonomi niye biznes klasa girer? Yer otur yerine de ha. Allah sana kurban olum Allah. Sen bu kadar mucizeler yaratmışsın. Bu kadar dağları, meşeleri, ağaçları sen yaratmışsın Allah. Bunu ben boynuma alırım Allah. Aa. Ben senin ümidimi üzmürem. Ne oldu bu derdin meşe, dağdan, taş taştan, ne güzelim. Sen oturandan benden birleşmişsin. Ama Allah bağışlayan, Allah class, özür çatay ol. Aa, bura business class, ye de akın. Toşko, korkuram Toşko. Hadi biraz sabır ol da biraz sabır ol da yana. Yanarda bu olur, bu teherelerde olur. Allah bir tane burada sağ çıkın. Bütün elli bir hastalığım var, hamsı blok atacağım, hamsı. Ay Rasim, senin elli bir hastalığım var ki. Ay kızım onu kime danla? Rasim, onun yerini sen ağzını yorma, sen duaya güç ver, duaya. Kayış edin, hamınız yerinde oturun. Kemerlerinizi bağlayın, kayış edin. Kayış edin, benden suyu kim istemişti? Sayın ben, Bir de gel, kayış edin. Suyu için ne yapıyorsun? Kemerlerinizi bağlayın. Kayış ederiz. Kayış ederiz. Bu suyu malum. Bu malum. Kayış ederiz. Melim. Melim Toşkum. Sen rahat olmayın. Hava boşluğuna düşün. Toşkum. Sen aramızsan. Hava boşluğuna düşün. Az bir dakika sen de. Toşkum. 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 Kayış ederek sakinleşin. Bir tane sağ salamat boğdurma çatım. Sağ salamat boğdurma çatım. Ne yapıyorsun? Ne bak Zeynep? Paraşla hepsi binmeyeceğim. Beş tane koyduğa kurban vereceğim. Ne beş tane? On tane koyduğa kurban vereceğim. Elimizle bak salamat. 15 tanesini alacağım. Melim siz silahlarını bu kadar kaldırmayın. Pilot artık idare etmeni eline alıptır. Ha, onda 5 tane kaldı ha. Aslında bir tane de olardı ama evim. 5 tane. Evim 5 tane. Oh. Allah. Tamam başladım. Sen dedim su getir boş geldi. Bir tane imkansız su. Batırak ye. Ha hanım. Bir dakika buraya. Bu ne demeydi ha? Ben pulumu vereyim 1800'ümü. Saklıyorsun. Bak. Harada istiyorsun? Sahrada, mahrada, dağda. Saklıyorum ben düşürüm. Melim, siz hiç narahat olmayın. Teyyare hava boşluğuna düşmüştü. Hava boşluğuna? Belli, pilot artık idare etmeni ele alıp. Bir dakika deyin, benim başımı pilot idare etmeni falan elim. Onu ağlatmayın. Ne tar olur bu, ne tar olur? Ben buraya 1800 vermişim. Arkada oturanlar 500 maat alıp bileti. Onlar da hava boşluğuna düşür, ben de hava boşluğuna. Belli. Ne tar olur bu ha? Ne tar olur da bu, ne tar olur? Melim olan da olur, her şey olur. Biri haksızlık olar. Biz bu kadar pul vermeyeceğim ben. 1800 sana 500 maat ara. Niye ben onlardan bir yerden hava boşluğuna düşmeliyim ha? Çoşkun. Ay çoşkun. Lan da sen ne görsen orada. Gelim seni kucaklayayım da onuz da alem karşıt birbirine. Hamı birbirini kucaklayır bilin bir kim kimin neydi. Kucaklayayım da mende fırsatti. Ay kız biraz sabrın olsun da biraz sabrın olsun. Çatak bir tane sak salamat çatak bodurma. Orada otelde yer ver olak. Hamısının acığını çıxarsan da darıxma. Çoşkun olsa biz bunu çox gizlədə bilməyəcəyik. O deyir o oğurluqdan. Yanımda adam var. Tarif sen de tarif yabır elədim məni. Hanımlar və cənablar. Şunu sürüdürəsiniz. O gün heç bir
Sen sağ ol, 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 sağ ol. Ha, bu ne tayaradı ha? Bu ne tayaradı? Ay hanım bir dakika yanım buna. Beli mi? Bu ne tayaradı? 1800 mada bile dalmış. Bu ne? Ne danışır o pilav? Ha? Ne danışır? Gelsin bir desin ki ne baş verir de? Belki neyse bir tehlike var. Bile de ha? Melim siz hiç narahat olun. Bu dakika pilav sizin için hususen diyecektim bunları. Bu genel meyla bak. Ha bak. Sağ ol. Hürmetli biznes klas müştərimiz, narahatçılığa səbəb yoxdur. Hər şey qaydasındadır. Kəmərinizi taxın, yerinizdə əyləşin. Abun belədən də biz də yəni biznesli olduğumuzu hiss eləyək də. Tək yüz istəyirəm, Cəmal oğlan. Bir sual deyirəm, bizi belə təhlükə gözləyir yenə, yoxsa? Cəsən şəhərdən narahatçılığa. Sən də gör nə deyirəm, sən də desin də. Üzr istəyirəm, hürmətli bürat. Belə təhlükə yenə gözləyir bizi. Hava boşluğu bizdən asılı olan səbəbdir. Ha, yəni ki... Heç bir narahatçılıq yoxdur. Sən onu, metronun qabağına aşkın alın, nətə cırılır ya. Mən ne işləm, başa istəyir, yəni gözləyir yoxdur. Hala, o bizdən asılı deyil səbəbdir. Sən bayrı görməyəcəksən. Həyək, görməyəm. Anam, bəli, bir dəqiqə də olarsız. Buyurun. İndi pilot gəldi, dedi. İndi başımızı aldatı yetti. Belə hallarda yəni belə ölüm təhlükəsi adlı ola bilər. Bəli, hər şey ola bilər. Yəni hamımızın da? Bəli, hamınız ölə bilərsiniz. Bəs harada qaldı onda biznes klas? Hə? Harada qaldı? Haq, ədalət. 1800 matara, 500 matara. Hə? Bu qədər insanlara yalan danışmaq olar, hə? Utanmırsınız siz, hə? Necə oldu ki, onlar da hava boşluğuna düşür, mən də hava boşluğuna düşürəm. Onlar üçün də ölüm təhlükəsi var, mənim üçün də ölüm təhlükəsi var. Bu da nə oldu ki, mən də alardım 500 matara, oturardım onların yanında. Qardaşım, bir dənə bir şey deyim, bayaqdan ya biznes klasla ekonom klasın farkı nedir? Sizde biraz yer biraz geniş olur. Bizim ölçümüze göre biraz yer geniş olur. Biz sizde bir de dəsmallar olur. Bir de size böyle sok verirler işmeye. O sokla ne verir? Ha. Bir de cırılırsınız. Bir de sizin cırılmanız var. Ama narahat olma. Belə ki düşürüyor aşağı. Onda hamımız cırılacaq. Ondan rahat edin. Mənə bak Rasim. Atele çatan kimi o 5 tane qurbanı kəsməli sən ha. Yaz o 5 tane qurbanı mən qoyunluğu mən oradan hardan tapacağım? Bakıya qayıtında edir, yaxsa ki. Adə, hələ bunun qayıtmağı da var, e? Baba, sən də qurban zadı edin mi? Çünki əlin düşmür daha göydən. mən, ümumiyyətlə daha doğrusu mənə bu qurban kəsmək çatmır. Boy? Arada ümumiyyətlə kitab oxumaq lazımdır. Söndün yenə? İnternetə baxmaq lazımdır. Mütahil eləmək lazımdır. Yəni, məlumat əldə eləmək lazımdır. Dünya görüşünü artırmaq lazımdır. Yəni, mən sizə fakt olaraq da deyirəm də bunu. Yəni, başa düşdünüz? Samaliyyət sakitləşdi deyirmi? Bax, bəyək səni qurban olduğum bir dəfə sirkələdi. Yəni, onu bil ki, qurban olduğum səni bir dəfə də sirkələyəcək, onda ağlın başına gələcək. Bax elə, bax elə, bax. Mənma, Rozi və Pantera, eşdirsən? Bu onsuzda qohum çıxır, deyim, bu qızı gətir burada 30 liram. Olar mı mən gəlin burada oturum, həm də pəncərədən baxın? Haa, ki, bura ha, biznes klas deyib, bura 1800 manat qiymət var. Baş, aaa, bura ki, Allah, sənə qurban olum, Allah, sənə qurban olum. Dolar, özür kəmə yox. Allah, sənə qurban olum, dolar, dolar. Özür kəmə yox bizə. Sənə başqa, bir geri yoxdur. Dolar. Koşkun, gəl bura. Koşkun ölsə bir yerdə öləy, koşkun. Sənə qurban olum, Allah, sənə qurban olum. Harab olan şeyləri yığaq soyduca, sonra bursların yer bir eləyək. Birinci ədəvə, ədəvə. Yezdən gəlib o ədəvini görən kimi çaqqıldadacaq. Mən bura bir məsələni danışmağa gəlmişəm. Özü də çox ciddi məsələdir ha. Nəsi bir qaynatmısan yenə? Bir aydır sənlə bu yerdə kompot qaynatmıram. Nə vaxt mən bir qaynatdım, deyən görək. Sənin oğlun mənim qızımı sevir. Aha. Sənin oğluna sənə 100 min dollar pul verirəm. Amma oğlun mənim qızımdan kənar tutursun. Razılaşdın mənə. Sən bilmirsən ki, ata, mən Ləmanı Sidqürətdən sevirəm. Sən o qızdan ayrılsan, atası 100 min pul verir. Mən onu... Xeyr olsun. Gətirdilər dediyin boyaları. Bacı gətirdilər, amma niyə rəkol boyaları mənə çatmadı? Çünki həm daxili məkanlar, həm xarici məkanlar üçün divar və fəsadlarda güvənərək istifadə edə biləcəyimiz markadır. Mükəmməl örtücülüyə malikdir. Yağış və günəş şüalarına davamlıdır, çatlamır və qopmur. Zəngin rəng çeşidinə də malikdir. Deyirəm, bacı, sən nə qədər bilirsən? Mən sənə çətin kələk gələm. Aklından bilə geçirmə. Heç nə, mən başlayayım da ondan.
Bazı uşağı məktəbə yola salmalıyam. Müəllimə bir iki dənə ləvazımat deyib. Mənim üçün də sözünüzü oyalım, bu məktəb ləvazımatının oyanası yoxdur da. Hal-hazırda bizdə çox gözəl kampaniyalar var. Məsələn, 12 dənəli rəngli karandaş qutusunun içərisində eyni qiymətə əlavə 2 sadə karandaş. Bundan başqa biri-birindən gözəl karandaşlar, bozanlar, qələm yonanlar, markerlər, ofi və saytdan şagirdləri sevindirəcək karandaşlar. Hələ üstəlik ofsayt da İZE nəşriyyatının biri-birindən gözəl kitabları, məntiq testləri də var. Onda xanım, siz belə eləyin də, onların hərəsindən 3 dəstə yığın. Vay, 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 əldən düşdüm. Yaman az. İsti bir yandan, dayı bu bir yandan, vay Allah. Vay, belim qırıldı, belim qırıldı. Sənin belinin qırılmağından bir şey olmaz. Həsas, mənim belim salamat olsun. Ayaqlarım çıxdı yerdən. Mənə baxanlar, gedin mətbəxə, birinci o xarab olan şeyləri yığaq soyuducaya, sonra bursulan yer bir eləyək. Ya, ya, ya. Birinci ədəvi, ədəvi. Yezdən gəlir o ədəvini görən kimi tez telefonla onun şəkilini çəkib şaqqıldadacaq. Arvatlar var, deyə bilmirəm, kartla nəyəsə düzür qoşu, mil yığır o, mil girsin sənin gözünə. Düz qoş da səndə onu. Düz qoş da, o mildən səndə də vardı, düz qoş da, mənə inirsən. Deyim, deyim. Ört də yaxşı yatmaq. Ayrı vaxtı mənə deyirsən ki, keysən. Sən məndən də keysən. Nöşün, nöşün. Nöşünə bax. Mən marketdə görürsən ki, orada deyirəm ki, orada çəki də ver, mən aparıb evdə yoxlayacam, görürüm, düzdür yoxsa yox. Sən nə deyirsən ki, tez ki, yox, ədəvini vuracaq. Mən nə bilirəm də, ədəvini... Mən də bilirəm də, ədəvini vuracaq. Bilsinlər ki, bu boyda kişi, bu, bana bax, zaftıya bax, zaftıya bax. Mən oturmuşam ədəviyə, harada ədəvi gördüm, şaqqıldadım. Nöqtəsini də qoymur, bax da, deyə gətirmişəm də, bax, yaz. Ədəvi, ədəvi, ürək xarabdır. Yaxşı da. Deyəm, gidim. O, zəng qapıdan gəlir. Yo, məndən gəlir. Qapıdan gələcək də, haradan gələcək ki? Arvad elə bir ki, evi it tutub ya səni. Nərmə, birdən yezdən olar. Yezdən olar. Yezdən gəlib görəcək ədəvini şaqqıldadacaq deyil. Ana, yığışdır. Yığışdır deyil. Mənə də götürürəm, də ged aç da, mən gedim açıq. Gel, gel. Ədəvini görməsin, gizlət. Götürürəm də. Bax, dostlar, gəlməyə. Bunlar kimdir? Salam aleyküm. Aleyküm. Bəli, bəli. Əyləşin, siz əyləşin danışın. Ay, ay, məlim, nə qədirsən ciyərin dağıdı? Siz müəllim, bir əyləşə söhbət. Hə, məncə də, məncə də. Əyləşib danışmaq lazımdır. Ay, müəllim, ay, müəllim, nə qəriysən? Ciyarımı dağıtdın, ay, müəllim. Yəqin naqda baxın. Min dəfə sənə demişəm ki, getdiyimiz yerdə mən oturmayayım da sən məndən qabaq oturma. Eşitdən mənə. Müəllim. Bəl. Mən bura... Bəl. Bir məsələni danışmağa gəlmişəm. Özü də çox ciddi məsələdir, ha. Xanımlar, necə bir qaynatmısan yenə? Mən bir aydır sənlə bu yerdə kompot qaynatmıram. Nə vaxt mən sizi bir qaynatdım, deyə görək. Biz bura anekdot danışmağa gəlməmişəm ki. Mən bura anekdot danışmağa gəlməmişəm ki. Ay, 7 aylığında doğulan iltifat, düzəld. Ay, avtobusda dünyaya göz açan iltifat, düzəld. Ay, Uzi'də qız görünüb oğlan kimi doğulan iltifat, düzəld. Partlatma mənə. Gəl sənə sonra danışasam mən. Oradan da xəbər var. Kişi. Bəli. Görsün, kişi deyirəm, ha. Mən bu həyatda bir qurban olduğumdan qorxuram. Yaxşı edirsə, mən də qorxuram. Bir də iltifat. Özüm dənə. Arvadınızdan mı? Aha. Bura gəyirəm. Ay, mənim, nə qardım? Ay, WhatsApp-da vızı vatan iltifat, düzəl. Ay, İnstagramda onun bunun arvadına gecə saat 4-də salam bacım necə siz yazan iltifat, düzəl. Ay, məşhuranın səhifəsində söhüş yazıb blok atan iltifat, düzəl. Məllim, mənim parolumu uğrayıbsınız mı? Sənə sonra danışacağım iltifat. Nə deyirin? Kişi. Bəl, şimdi dəvəl kişi deyir, heç nədən. Deməli belə. Heç nədən, ortalıqda bir şey yox, iki dəvə kişi. Bəl. Sənin oğlun
Mənim kızımı sevir. Uzun sözün kısası. Sənin oğluna sənə 100 min dolar pul verirəm. Amma oğlun mənim qızımdan kənar dursun. Sür az başdır mən. Gecədə olunca. Sür az başdır. Amma yox, amma nə etdiniz? Mənim yox, söhbət qurtardı. Söhbət qurtardı. Mözü yoxdur. Mən elə biləm ki, bir dənə qızım var. Bildim. Amma bir şey var. Get mənim. Sür 13 il bərbərin yanında uçunuq duran oğlunu çağırma. Ata mənə bax. O qızdan o çətin əl çəkə. Sən mənim toyuq yeməyimi görmürsən də. Belə parçalayaram onu. Get tətin. Söhbət var sözüm mənim. Söhbət var. Gəl başqa şeylərdən danışaq. Bu ümumiyyətlə bu son zamanlar deyirlər ki, bu buzlar yaman əriyir bu dünya. Oturan o barədə danışaq. O söhbət bağlar. Mənim. Yəni ortada bu boyda söhbət elədik də. Kişi kimsə nə söhbət elədi. Yəni o uşaq, o uşaq, o uşaq. Gəlir sizin qapının həndəvərinə vurar, mən onun yanı qıçaları qıraram. Birdən bax, nəsə telefon, zad, ortaqda belə bir söhbət olur. Məllim, söhbət bağlanır mən. Başqa şeylərdən danışaq, yenə deyirəm. Bax, yenə ədəvədir bu. Ver onu da, ədəvəyə mən buranı maraqlayam, ver onu da şəkillərdən geçsin. Kişimə nə bax? Məllim, başqa şeydən danışaq. Bu imkan vermir, mən bu danışımı, sözümü yoxdur, danışmaq vermir. Həyət, həyət ilə otomu yiyibsən. İmkan verməyəlim sözünü desin də nə? Arvacıza sanmək sözünü kessin. Ay, iltifat düzəl. İltifat düzəl. Ay, arvadın soyadını götürən iltifat. Ay, qızına qaynanasının adını qoyan iltifat. Ay, qaynanasına mama deyən iltifat düzəl. İmkan ver, imkan ver danışım. Danışmaq fikir ver, biləbər mən cəmatı yanında. Məlim, evin içini bilirsiniz bütün. Ata! Ata! Ata, bu nə söz söhbətlər evdə, ata? Mənə bax görün. Gözümü sizə bax, ata. Baxıram. Gözümü sizə bax, ata. Baxıram. Mən kimə bax? Əvvəlim, 13 ildir bərbərin yanında, üçün üç min şeydir, hələ 5 manatlıq baş qırpmaya bir oğul. Yox, mən kimə baxdım, mən kimə? Oğul da, məhv oğul. Yox, gözümü sizə baxdım, mən kimə? Baxdım da, oğul da, aha. Sən bilmirsən ki, ata, mən Ləmanı Sidqürətdən sevirəm. Ata, bu nə söz söhbətdir, ata? Ay, müəllim. Sən canın, müəllim, icazə ver, gedim, o maşının silahı gətirin, bunu deyiş-deyişi eləyim burada. Sevirəm, ata! Ay, biz bura ova gəlmişik. Ay, biz bura ova gəlmişik, ya. Ə, bir deyəndə atası danışacaq ondan sonra biri mumurlar danışanda düzəməli söz danış. Mənə, mənə bax. Sən o qızdan ayrılsan, atası 100 min pul verir. Mən oraya... Xeyir olsun. Allah yəsə qismət eləsin. Var olasın, şad olun, çox sağ olun. Deməl. Bağla deməl, sən dərdi. Ama... Ya, ehtiyac yoxdur, yox, parmağınızı indirək. Elə əzət edirəm, mənim səviyyəm emində. Danışdım ki, bax, amasını, mamasını bağladıq. Üstünə bir əlimdə qoy, atamı da silim. Yəni, o dərəcdə. Birdən, nəyəsə fikri dəyişərsən, sonra mənə bax, o... Mən qələt eləyirəm, mən qələt eləyirəm. 100%. Söpət bax, bəsən, bax. İltifat, get qızı götür, gəl. Məllim, olarmı zəng eləyim gəlsin? Hə, o da yaxşı fikirdə, zəng eləyim gəlsin. Hə, yaxşı. Hara gedirsən sən, iltifat, hara gedirsən, iltifat! Məllim, telefonun maşında qalıb qızın yanında, götürüm, zəng eləyim gəlsin, dənə. Ay, məlim. Qazdır suyu çalxalıyı biçən iltifat. Məlim. Düzəl, düzəl. Ay, da gedirsən, da gedirsən, qızı götür gəl, da burada. Hara gedirsən, da. Hə. Saç-baş qaldı, get qızı götür gəl. O da ağlı fikirdir, üstüm. Get götür gəl. Sən ki olma, deyim mən. Maşallah olsun, xoş gəlmiş. Əyləşin də. Bax, sənə deyirəm. Səni bu söhbətdən sonra... Bəli. Qızın həndəvərində görsən. Ay, nə danışırsan, müəllim, söhbət bağlandı. Başqa mövzu yoxdur, müəllim. Bir dənə əyləşin zəhmət olmasa. Başqa söhbətlər yerdə. Müəllim, deyirlər bu vaksinə görə də bu vurdurmayan da cərimələnəcək. Bu düz söhbətdir. Ümumiyyətlə, müəllim, vaksin vurdurursunuz? Yox, tam başa düşdüm. Ümumiyyətlə... Tabi! Sən bizim sevgimizi pula satdın, tabi! Sən bizim sevgimizi pula satdın, tabi! Məlim, çox üzr istəyirəm. Qızınız budur. Allah saxlasın, maşallah. Kopyanız da o, götür bax! Cavab ver qıza, cavab ver. Kim olmasan? Kim olmasan? Sən nə vaxt içdin sən bu qədər? Ən restoranlarda yiyib içəndən sonra şotvu mən verirdim, sənə. Allah razı olsun, barı, çox sor. Bəli, çox sor, çox sor. Sənin plavki yox idi ya baseynə getməyə. Sənə aranj vrəngdə plavki aldın. Düzdür, o plavkidən əvvəl mən elə bir suya kəllə vururdum, sonra düşüb öz alt paltarmaq darıdım. Sən nə vaxt bu qədər şişdin, əvvəlindir. Sənin gözümü dağdarım. Arxa dişin yox idi ya doğuşan kimi xırt-xırt-xırt dişləyirdin kimi. Elə bir ki, nə sən? Sən arxa diş düzüldürdün, mən sən nə vaxt böyle şişdin? Bacım, üzr istəyirəm, bir daha söz deyək. O qoydurğun dişlərini tövməyək də, indi gözləməyək. Bir dənə üzr istəyirəm, yaxşıca o pürdən canım qaldı. Bax, o işin yaxşıdır.
bak, bak. O bir de o, atı tanıysan bu kızı. Ben, son elediğim pazarlığın çekidi. Onun için oğlun için elemişti. O ezeb edin sen, onu ben bir tane şakırladım geçsin. Yok, biz söhbət nədir? Yani uşaqlık sevgisini bu sevgiye katmasak daha yaxşı olar. Bir siz, Messi de uşaqlıktan Barcelona'yı sevirdi. Ama pula göre getirdi PSG'ye. Söhbət bağlandı. Mənim de sözüm yoktu. Mənim de sözüm yoktu. Bunu biz gözümü patladı ara. Aşağıda o gəlin sifatını gördüm. O gəlin sifatını gördüm. Yaxşı kurtarmışım. Mənim atam düz deyilmiş. Mənim atam dedi ki, o seni mənim puluma göre sevir kızım. Dedim, yox. Zabil məni saf sevgiyle sevir. Zabil məni gələcək həyat yoldaşı eləyəcək. Mənim bu başıma daş vurub gözümü patladaram. Atam səni sınaqdan keçirdirdi. Sən 100 minə satılmasaydın, atam bütün şirkətləri keçirdəcəkdi sənin adıva. Hayda. Beyin yandı, beyin yandı. Bir dakika, gözler bir dakika. Sağ olayım ha. Dertleşelim bana. Sağ olayım ha. Ata. Ata. Ben de işittim sözüm. Bir mənə bak görüyorum. Gözüm sana bak. O kızdan el çekmen için atası mənə qədər verirdi. Yüz mü? Mən lamansız yaşayabilmərəm ata. Mən onu sevirəm ata. Mən onu sevirəm ata. Leman, sen benden hiç ayrı bilmez Leman. Leman, o dilini sevirdim ben ailem. O dilini, ben onu sevirəm ata. Aç. Hey. Yaxşı. Tamaşa kurtardı, perdelere bağlayın. Götür kızı gel. Baş demeyelim. Ama ne sen özüm götürün. Ay Leman, Leman bir mənə bakıyorum. Gözümü size bak. Ne de? Leman. Mənə bax. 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 Deyir, həyat qumar kimidir. Üç tane altını əlimizdə yandırdıq. Yenə dedi, nədir dedi, keçirdəyəm dedi. Şirkətləri dedi, keçirdəyəm dedi, sən anladın. Yandırdıq. Mənə bax, gör nə deyirəm. Qanzatsızı beləyər beyni və əsəbləşib eləmə. Otur gedim ədəv elərvi gətirim, yüklə getsin. Bizim ki elə ədəv edir. Fəti, bir şakıldadaq geçsin. Və dostlar, təşəkkürlərimiz var. Bizi səhnə geyimdən təmin edən Agaza kostyum atelyesinə, xanımlarımızı səhnə geyimdən təmin edən Kamelia butikinə, Tozlu Baku geyim mağazasına və bir təşəkkürümüz də var. Kreativ hədiyələrin ünvanı Olayədir. Sağ olun dostlar, salamat qalın. Üzünüzdən gülüş əksik olmasın. Negatifi koy kenara, bura gel, gülüş insana faydalı der. Hayat özü komedi xanayla güzel, yüreğine sevinç dolmalı.